Holding Pay vasitəsilə kommunal elektron mağazalarda olan ödənişlər, kommunal xidmətlər olan ödənişlər, mobil operatorlara olan ödənişlər, internet provayderlara və kabel televiziyası xidməti verən şirkətlərə olan ödənişlər zamanı komissiya tutulmur. Komissiya bank kreditləri ödənişləri zamanı yalnız bir neçə bankda 1 manat şəklində tutulur və o da ancaq bir neçə bankdadır. Başqa heç kimdə heç bir komissiya tutulmur.